Xanım yaz Allah ordumuzu daxili və xarici düşmənlərdən qorusun. Amin. Şəhidlərimizə rəhmet, əzizlərinə səbir versin. Amin. Təşəkkür eləyirəm. Sevda xanımın fikirlərinə qa qatılıram. Bu soruşucu Qarağaqdan çıxmasa müstəqilliyimiz məhf olacaq. Ağam e Niki ilə yazan dostumuz soruşur. Nə müstəqilliyimiz e məhf olur, ağabey? Rus ordusunu buradan elə vızıldadacaq. Darıxmir. Rus ordusu kimdir? 90-cı illər deyil, əziz qardaşım, artıq 21-ci əsirdir. Rus getmək üçün gəlməyib. Tövdə xanım yazır burada. E, gəlib ay millət bunu e, bilin, müstəqillik. Axşamınız xeyir. Burada Nazim müəllim yazır. Şah Məmmədov, axşamınız xeyir. Ay xalqımızın təşəkkür edirəm. Gözümüzün kökü saraldı. Allah elə məsən, Allah hər, hər birinizi qorusun, qorusun, dəyərli dostlar. Burda suallar çoxdur. Mən çalışacağam tez o sualların bəzilərinə. Çünki dostlarımız inciməsinlər. Zaman göstərir. Burda dostumuz salamlayır. Biz də sizi salamlayırıq. Rəzəbəyə salamladım özünüz. Mənim zəhmətkeş hərbiçi qardaşlarım. Allah qapısını açsın. Bağdad Əvəz bəydən danışdıq. Burda Roniya xanım yazır. Allah qapısını açsın. Amin. İnşallah elə də olacaq. Ivan Ivanovnichkinə yazan dostumuz da təşəkkür eləyirəm. Narahat olmayın. Yenə də burada bizim ən aktiv belə izləyicilərimizdən biri Sevda xanım yazır ki, başqa dövlətin ölkənin ordusu və bayrağı ərazimizdə varsa biz necə müstəqil ola biləcəyik? Narahat olmayın, inşallah. Yəni o məsələ də mütləq həll olunacaq. Yəni heç kimin də buna şübhəsi olmasın. Cəbral bəy salamlayıram, axşamınız xeyir olsun. Hər kəsi salamlayıram. Əmin Niftəliyevə salamlayıram. Zakir Əliyev, dəyərlər, Zakir bəyə salamlayıram. Rada Əliyev, doğru mövqeyinizə də təşəkkür eləyirəm. Mən bura Allahma mənim xasiyyətimdə yoxdur. Mən üzr istirəm, üzr istirəm o ifadəmə görə. Qəlat eləyirəm kimi salladaram. Bəzən görürsüz ordu bəzi yaramazlar yazır ki, nə bilim, bunu kimsə öyrədib. Hətta biri var. Vaxtıykən va buradan deyirəm, yenə də Xanlar Rəliyevin yadına salmaq istəyirəm. Sizin o ən qədər alıb buraxdığınız bir Aslan Hüseynov adlı vaxtı ki, Müdafiə Nazirliyini ıı, nə deyirlər onun o yanacaq sürtkü materiallarını dədəsinin malı kimi satıb sağa sola indi trolluq eləyir, oturur burada trolluq eləyir, Aslan Talçılı imzası ilə yazır. Baxın, e, gör ordunun bir vaxtlar oğru olmuş bir şəxsi mənə e, dil uzadır ki, görə məni bura öyrədib Iı, deməli yollayıblar. Keçən də bu Elçin Quliyevlə bağlı məsələyə toxundum. Deyir indi gedib Elçinin on, elçindən aldıqlarını. Elçindən əgər bir qəpiy alan varsa ən dünyanın ən axırıncı şərəfsizidir. Sən əgər yalan yazılsansasa bütün Azərbaycan sənin üzvə tüpürsün. Aslan Talışlı. Oğurladığın pullarla idi də o elvir olduqların var. E? Oğurladığın pullarla indi getib otulmusan, orada restoran işlədirsən. Pavkovnikara restoran işlətməyə ara Sən elə bəlkə də oğru doğulmusdun. Elə səndən də xanlar ən qədər 6 rəqəmli aldı və səni də yola saldı. Burdan baş prokurorlara müraciət eldim. Keçən dəfə də demişdim. Qaldılanda o işi. Necə olur ki, Müdafiə Nazirliyinin xidmət rəisi küllü miqdarda pul mənimsəyir və sonra da hər prokuror onu verədir, vergi ödətdirir və onu yola salır və bu günlərdə bu adam görə polkovnikdir qrolluq eləyir. Aslan Talışlı adıyla. Boyunu yerə soxsunlar sənin belə polkovnik olan yerdə. Sözüm var, gəl bura e, efirə. Məni gözdən saldı. Keçən də Velisin Quliyevin adını çəkmirəm. Der indi də elçinə deyir. Deyir elçinidir. Elçindən nəyi səlibdir elçini burada tərifləyir. Boyunu Bu yerə yara... almadı sən bacarırsan, oğurlamağı sən bacarırsan. Şualar mən indiyə qədər birindən bir qəpi oğuramamışam. Alnım da açıqdır, üzüm da ağdı. də ağdır. Millətimin də yanında, xalqımın da yanında. Mən sənə demişəm, səni bədbəxt edib qoyacağam mən, darıxma. Sən o verdiyim rüşvətlə canını qurtarmısan prokurorluqda. İndi Kəmrən Əliyev də gəlməsən nə vaxtsa onu qaldıtdıracağam mən o işi. Səni çağıracaqlar, məliyəcəyəsən sən Gürdəxanda və ya başqa yerdə. Sən o əsgərlərə çatası, benzini, solyarkanı sağ, hələ özünə kişi də deyirsən. Vər məni məhkəməyə, mən o cinayətçini gətizdirim məhkəməyə, sənin gözüvə soxduraram onu mən. Oğru hələ mənə yol göstərəcək, trolluq eləyəcək. Üzr istəyirəm hər kəsdən. Yəni biraz da səsimi qaldırdım. Single yazı salam Azərbaycan, üzrə. Mənim heç inanmağım gəlmir ki, Rusiya Ukrayna müharibəsində Rusiya uduza. Niyə? Bilirsiniz? Qərbin oyunları biraz, yəni davam eləyir. Uzandı bu məsələ çox uzandı. Amma mənə gəlir ki, inşallah yaxşı olacaq. Yəni ən azından dünən bilirsiz, Ramştaynda bir görüş oldu. Ukrayna prezidenti şəxsən o görüşdə iştirak elədi. Her halde bakalım, göre indi Amerika bu, bu sözü ben vermemiştim, yani silah vereceğim. Bu sözü Biden vermişti, bu sözü Austin vermişti, bu sözü e, diğer rehberler vermişti, Boris Johnson ve diğerleri. herhalde halde bakalım, bilirsiniz burada İsrail e, demeli e, Hamas arasında hansı kırgın gedi Bakın dünyanın ben bayağıları ordudan diyen de öyle böyle demirdim değerli dostlar. Bugün demeli e, ordunun ən yüksək təçizatı, yəni İsrail ordusunun ən yüksək təçizatı, baxın, oktyobrun 7-sində nə baş verdi? Bütün dünyanın gözü qarşısında baş verdi. Həmasın nə bilmə onu hazırlayanların çirkin niyyətləri və bu günləri yer yerindən oynayır. İsrail də aşırı güc son günlər, yəni tətbiq edirəm, mən başa düşürəm, çünki bu məsələlər bitəndən sonra çoxlarının papağı uçacaq çoxlarının papağını e, belə deyə boş saxlayacaqlar. Necə olub ki, İsrail kəşfiyatı, yəni Mossad bunu e, diqqətdən qaçırdıb. Necə olur ki, deməli e, bayramda rahat şəkildə əraziyə keçiblər. 35 kilometr İsrailin dərinliklərinə qədər sızmışdılar. 30 düzdür indi e, deməli dünən axşam saatlarında baxdım o deməli çəpəri də belə deyək də zaboru da bərpa eliyiblər, müəyyən işlər görüblər. İndi ə, quru əməliyyatına hazırır gedir. Hər halda ümid eləyirəm ki, indi Amerika indi yar gücünü də ora sərf eləyə. Amma mələ gəl ki, Rusiyayla bağlı narahat olmayım. Mələ gəl ki, Ukrayna məsələnə həll eləyəcək. Qarabağın iki ilə yazan dostumuz yazır. Zəvrə meşəyə qaçan separatçılara kim yemək su verir? Başıyan vermir, biz də vermirik. Bəs kim verir? Ay əziz dostum, əziz qardaşım, yəqin ki müəyyən o yerləri onlar tanıyırlar. Müəyyən etirad işlərini görüblər. Azərbaycan Bakı veteran pulu qalxacaq mı? Qalxmalıdır. Biz onu daim gündəmə gətirməli ki, dəyərli dostum, o, o pul e, kimlərin siradına düşsün. Artıq il başa çatır, yanvar ayında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Vyetnamda döyüşən rəhbər heyəti söz vermişdi ki, bu məsələni qaldıracağıq, hələ də yadlarına düşmür. Təşəkkür eləyirəm. A, Emin Neftalevdir Güzdəkdə. Güzdəkdə. Mən mən Güzdək dedim də, de, Səfəli Əmirhamsı baylar Ataoğlu'nun xidməti ilə bağlı Burda bir dostumuz yazır ki, məni blokdan çıxarın. Bilmirəm indi yəqin nə isə yazmısam bloka düşmüsən. Sindibat tağ yazır, respublikada Rustonumuzun cavabını versin. Hansınız donuzun deyirsən, cavabını versin. Sindibat bəy, əziz qardaşım. A, burda dostumuz yazır ki, Rövşən bir yerdə ata bala yəni xidmətdə idisə, yaxşı yadımda da adı soyadı da məndə yazılıb. Vidadə Qovamirzəyev, Yazırzəyev bəy, sizi təbrik edirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə sağlamlıq arzulayıram. Bayaları dedim, veteranlara Allah can sağlığı versin. Sözsüz ki, şəhidlərə biz borclu yuq. Sevda xanım burada 80 manat yazır veteranlara. Yəni o pulun məsələsini qaldırmaq məsələsi var. Bu da Əlbəş Qarayev yazır. Təşəkkür eləyirəm. Əmin İftaliyev 64 manat payoq pulu. Qardaş, çoxdur 64 manat çoxdur. Mənim elə gəldik ki, biraz azatsalar yaxşı olacaq. Yeri gəlmişdən indidən əl yeri qoydular. Bizim hörmətli Nazirlər Kabineti deyir ki, 2024-cü ildə inflyasiya bir rəqəmli olacaq. İndeksasiya eləmək lazımdır axı. Bir var götürəsən, sanki 11, 12 iki rəqəmli, 13, 14% faiz o pulla indeksasiya eləyəsən hər 100 manata tutaq ki, e, deməli 14 manat və yaxud 1000 manata 140 manat bir də var ki, inflyasiyamız olacaq 7-8 o toxlu e, e, şey olur, e, cücü olur, toyuq. Belə baxırsan, həyatda belə büzüşmüş. Bir rəqəmli indi var gücüylə istəyirlər ki, amma məhəlləçi Uğur Bayramov bizim Milli, Milli Məclisin e, deputatlarından biri dedi ki, nəhsə 10 10 11 civarında. Bəlkə də yəni mən səhv eləyirəm, amma səhv eləyirəmsə üzr istəyirəm. Burada dəyərli dostlarımızdan biri, bəli, o alov bayaları dediyim. Bu yolda risail kimi böyük bir dövlət böyük bir belə bir problemlə ə, üzləşirsə, bizi də yəni qarşıda çox böyük çətinlik göstərə gözləyə bilər. Ona görə biz ordumuzu, ordumuzu, silahlı qüvvələrimizi, silahlı qüvvələrimizi ən müasir silah sursatla, ən yüksək təminatla təmin etməliyik. Necəf Manafo yazı salam Zeybəy axşamınız xeyir maralıdır. Ermənilərin atıb qaştdığı silah sursatı niyə ordumuz müsadirə etmir? Mən də bu sualı verirəm. Sakit oturan da deyir, əlbəttə ki, rus rus burada son günlər ağalıq elir. Mən də ordan Artıq narahatəm. Mən deyirəm birdən bunlar gəlib məni aparıb qovuqda bassala siz təəccüblənməyin. Rusdiya buna da İvan deyirlər. Oho! Bir gəmsi gəlir, o vurşu gedir. O gəlir, bu gedir. Bu gəlir, o gedir. Buna əlbəttə ki zarafat, zarafatsa deyirəm.